Meyxanası Ağakərim üçün kampaniyaya başladıq. Bir müğənni var, adını çəkməyəcəyim. Gedib Ağakərimgilə 200 manat pul verib. Hər yerdə yalandan dedi ki, 500 manat köməkliyi göstərmişəm. Bir qaz xəbər verir ki, bu sözləri Xəzər TV-də yayımlanan hər şey daxil verilişində aparıcı Tariq Əliyev deyib. O adını çəkmək istəmədiyi xanım müğənninin ünvanına sərt sözlər ünvanlayıb. Mən Ağakərimin oğlundan da soruşdum. Dedi ki, 200 manat pul göndərib. Lap 50 manat da göndərsən, hər yerdə niyə yalandan deyirsən ki, 500 manat göndərmişəm? Ayıbdır. Sən cəmaatı aldada bilərsən, Allahı aldada bilməzsən. Haqqına girmə, bu insafsızlıqdır, deyə bildirib.